Yine bugün hafta sonuncu pasiyentimizdir. Lazerden varikoz hastalığının bir defalık muayene prosedürünü aparırız. Pasiyentimiz... Daha neçə yaşınız var sizin? 67 yaşında bir pasiyentdir. Pasiyentdə ayağında varikoz xəstəliyi, baxın, bir ayağı bir müqayisə eləsək biz burdan, sağ ayaqla sol ayağı bir müqayisə etsək, bu hissədə, baxın, bunları bir-birinə müqayisə etsək, burada çoxlu miqdarda qıvrım damarlarının sanki deformasiya olmuş formada görə bilirik. Hələ pasiyent uzanıq bir vəziyyətdədir. Ayaq üstü olanda bu fərq ciddi şəkildə görünə bilir. İndi mən nə baş veribdir? Pasiyentdə varikoz xəstəliyi fonunda baldır hissədə olan damarın, biz əməliyyatdan öncə burada qeyd eləmişdik, işarələmişdik, həmin hissədə olan damarın tromplaşması baş veribdir və dayıca əməliyyatda planlı şəkildə deyil də təcili olaraq əməliyyat olundu. Çünki həmin tromplaşmış sahədən tromp nəinki səthi vena boyunca, həm də buradan dərin vena dediyimiz yerə əsas damarlara nüfuz etmişdi. Və burada bir daha deyilik, planlı şəkildə deyil, təcili şəkildə əməliyyat etmək qərarını verdi. Varikoz xəstəliyi kəsiksiz, tikiksiz, narkozsuz, yerli çəkməklə icra olunur. Bizim hər zaman əməliyyat edən vaxtı qeyd etdiyimiz ən vacib bir məqam vardır. Nədir? Əməliyyat edən həkim tərəfindən Doppler müayinənin aparılması. Bu çox vacib bir amildir. Baxın, bir daha deyirik. Əməliyyat edən həkim tərəfindən Doppler müayinənin aparılması istər diaqnoz baxımından, istərsə də əməliyyatdan sonra bir daha, əməliyyatdan daha doğrusu, öncə bir daha da əməliyyat edən həkim tərəfindən Doppler müayinənin aparılması əməliyyatda ciddi dərəcədə təsir göstərən faktordur. Dəfələrlə pasiyent müraciət etdikdə ona əməliyyat təklif olunur, amma baxırıq, əməliyyat ehtiyacı yoxdur. Və ya iki paralel damardır, məsələn, damarın buna əməliyyat deyildiyi halda baxırıq, görürük ki, burada olan ona alternativ damarda problem vardır. Belə xəstələrdə əməliyyat olunduqda istər açıq üsulla, istər lazerlə təkrarlanma olur. Səbəb isə əməliyyat edən həkimin Doppler müayinə etməməsi, nəticədə ikili fikir yaranması və sonradan pasiyentlə narahatçılıq yarandığı zaman cərrah tərəfindən başqa bir diaqnoz, radioloq tərəfindən başqa bir diaqnoz olduğu üçün xəstə ikili bir vəziyyətdə qalır və nəticədə dediyimiz kimi təkrarlanma baş verə bilir. Bu baxımdan pasiyentlərin bunu diqqətə alması vacibdir. Əməliyyatın yaşı yoxdur. Məsələn, bu pasiyentin özündə belə 66-67 yaşı vardır. Yəni, 30 ildir, harca 40 ilə yaxındır bu adam bu dama genişlənməsini müşahidə etsə də keçəcək deyə düşünüb. Amma günün bir günü, yəni 67 yaşda artıq bu damar keçməyibdir və tromplaşma baş veribdir. Ona görə də pasiyentlərə, izləyicilərə sözümüz gözləmək lazım deyil. Müəyyən bir yaşa da çatsın və tromplaşsın, insan planlı şəkildə deyil də təcili şəkildə əməliyyat olunsun və istənilən halda yaş artdıqca pasiyentin əməliyyat riski artır. Hərçənd burada narkoz olmasa da, yerli çəkmə belə olsa, yenə də istənilən halda bir risk dövrü artır. Artıq biz əməliyyatın sonuna çatırıq və əməliyyatımız bitdi. Burada iki həlqəli lazer katetridir, 1470 nanometr olan və əməliyyatdan sonra bizim izimizdir. Balaca bir dəlikdir burada, iğnənin lazer katetrinə uyğun olan bir balaca dəlikdir. Bununla da lazer əməliyyatı bitdi və pasiyent tam rahatdır. Əlbəttə, ayağınızı tam büküb açın, rahat şəkildə. Büküb açın ayağınızı, sol ayağı. Büküb açın. Bəli, əməliyyat tam rahatdır. Əməliyyatdan sonra pasiyentdən tələb olunacaq iş də ondan ibarətdir ki, əməliyyatdan dərhal sonra dursun, 1 saat, saat yarım müddətində aktiv gəlsin. Gecə saatlarına baxmayaraq, sadəcə burada təcili olduğu üçün biz əməliyyata başladıq və bir ayağın əməliyyatını bitirdik. İnşallah ikinci sol ayaqda olan damar genişlənməsi vardır və onu da əməliyyat edəcəyik.